Gəncədə futbolun inkişafı istiqamətində bir sıra işlər həyata keçirilir ki, akademiyanın inşası bunların başında gəlir. Hazırda tikinti işləri hansı mərhələdədir və Kəpəz Premier Liqada ev oyunlarını keçirmək üçün stadionda nələr edilir? Qarşıdakı sujeti izlədikdən sonra bunlar haqda məlumatlı olacaqsınız. Gəncə Futbol Akademiyasının inşasına ötən ilin sonundan start verilib. Akademiyanın iki mərtəbədən ibarət olacaq inzibati binasında işlərin bir qismi yerinə yetirilib. Hazırda hörgü və suvaq işləri görülür. Növbəti mərhələdə elektrik və montaj işləri həyata keçiriləcək. Trenajor, sauna, duş, geyinib soyunma hakim otaqları, çamaşırxana və ambar zirzəmidə olacaq. Birinci mərtəbədə iş, dərs və qonaq otaqları, konferans zalı, eyni zamanda yeməkxana fəaliyyət göstərəcək. İkinci mərtəbədə isə akademiyada futbolun sirrlərinə yiyələnən və digər rayonlardan olanların qalması üçün yataq otaqları nəzərdə tutulub. Futbol məktəbinin cari ilin sonunda da istifadəyə verilməsi planlaşdırılır. Akademiyanın tikintisi də sürətlə davam etdirilir. Bu saat hazırda tikintidə briqadalar tərəfindən, texniki işçilər tərəfindən işlər görülür. Baxmayaraq ki, hava istidir, müəyyən tikinti qaydalarını istidə çalışma ilə bağlı müəyyən məhdudiyyətlər gözlənilməklə işlər davam olunur. Gəncə Futbol Akademiyası böyük bir layihədir. Gəncədə ölkədə futbolun inkişafına təkan verəcək ən böyük işlərdən biridir. Futbol Akademiyasında iki təbii örtüklü meydança da inşa olunur. Onlardan birində işlər yekunlaşıb və ot örtüyünün salınmasına başlanacaq. Digər stadionda isə son tamamlama işləri yerinə yetirilir. Torpaq beton işləri yekunlaşan ikinci meydanda çəpər quraşdırılacaq. Çəpərləmə işlərinin isə gələn ayın ilk 10 günlüyünə də başa çatdırılması nəzərdə tutulur. Ümumilikdə hər iki meydançanın oktyabrda təhvil veriləcəyi planlaşdırılır. İki təbii örtüklü meydança tam standartlara uyğun, tam standartlara, ölçülərə uyğun bir meydançalar olacaqdır və biz burada Kəpəzin əsas komandası, eləcə də müəyyən vaxtlarda digər yaş qrupları üzrə komandalar məşq edə biləcəklər. Bu meydançaların istifadəyə verilməsi ilə Kəpəz futbol klubunun komandalarının məşq etməsi üçün ortaya çıxan hər hansı bir problem öz həllini tapmış olacaq. Yəni komandalar burada məşq edə biləcəklər və məşq etmək üçün belə deyək, hər hansı bir başqa bir yerə getməyə ehtiyac duyulmayacaqdır. Futbol Akademiyası ilə paralel olaraq Kəpəzin Premier Liqada ev oyunlarını doğma meydanda keçirməsi üçün stadionda da lazımi tikinti işləri gedir. Soyunub geyim otaqları yenilənib və ətrafı abadlaşdırılır. Bundan başqa çempionat başlayana kimi bir sıra kosmetik işlər də görüləcək. Qısası Premier Liqa üçün ev oyunlarında bir sıra meyarların yerinə yetirilməsini təmin etmək baxımından demək olar ki, hər kəs səfərbər olub. Birinci divizyonla Premier Liqa arasında böyük fərqlər var. Böyük tələb meyarları var. Kəpəz Futbol Klubu da bu şərtləri ödəmək üçün müvafiq işlər həyata keçirir. Hazırda stadionda müəyyən işlər var ki, onların öhdəsindən gəlmək üçün əmək sərf edilir. Soyunub geyimi otaqlarının vəziyyətini yaxşılaşdırmaq üçün işlər görülür. Və deyərdim ki, birinci divizyondan fərqli olaraq soyunub geyimi otaqları artıq böyüdülüb. Yəni, qonaq komandaların ixtiyarına veriləndə müvafiq lazım olan bütün standartlara uyğun şəkildə veriləcəkdir. Kəpəzin ev oyunlarının Gəncədə keçirilməsinə ən çox sevinən təbii ki, azarkeşlərdir. Sarı-göy rənglərə könül verənlər doğma publikadakı qarşılaşmalarda komandaya dəstək vermək üçün səbirsizlənirlər və tezliklə şəhər stadionunun tribunalarının da yenilənməsini arzulayırlar. Komandamızın 3-4 ildən sonra Premier Liqa qayıtmasına bütün azarkeşlər kimi hamımız sevindik. İstəyirik ki, ümid edirik komanda yaxşı olar. Komandanın yaxşı oynamasından da asılı olaraq azarkeş təsirində güclü olması gözlənilir. Hər kəsin bildiyi kimi gənc azarkeşlər ölkədə seçilən, sayılan azarkeşlərdir. Ölkədə ən çox azarkeş gələn stadion da Gəncə stadionudur. Biz də çalışacaq ki, həm ev oyunlarında, həm səfər oyunlarında komandanın yanında olaq. Komandanın uğurlarına bizim də bir pay sahibliyi eləyə bilək. Bir azarkeş kimi, 60 ilin azarkeş kimi, mən də arzu edirəm ki, komandamız yaxşı, yüksək liqada öz gücünü göstərsin, yaxşı yerlərdən birini tutsun. Biz də səhər stadion bərpa olunsun, ondan sonra biz azarkeş kimi gələk orada rahat oturaq və gəncəmizin
Kəpəzin gəncə azarkeşləri kimi, çılğın azarkeşləri kimi azarkeşliyi edək və ruhlandıraq və Kəpəz həmişə qələbələrə doğru geçsin. İki həftədən də az müddət qalıb ki, ilk tur keçirilsin və ilk turda bildiyimiz kimi Gəncə şəhərindədir. Biz azarkeşlər də öz borcumuz olaraq stadiona gələrək komandamıza dəstək verəcəyik. Biz azarkeşlər istəyirik ki, oyunlar komanda Gəncənin olduğu üçün oyunlar da Gəncədə keçirilsin. Düzdür, stadionumuz biraz yaxşı vəziyyətdə deyil. Ümid edirik ki, gələcəkdə dövlət proqramına salınar və həmin stadionda təmir olunar. Ev və səfər oyunlarında da biz komandamıza bacardıqca dəstək olacaq. Buradan da mən bütün Gəncə azarkeşlərinə səslənirəm. Hamını öz doğma komandamızı azarkeşlik etməyə dəvət edirəm stadionumuza. Bu arada Kəpəz Premier Liqaya hazırlığın növbəti mərhələsini Gəncədə davam etdirir. Komanda yeni transferlər və baxışda olanlarla birlikdə Nizami yurdunda ilk məşqinə də çıxıb. Məşqdə dağınları azarkeşlər tək qoymayıblar. Toplanışı izləyən 30-a yaxın fanat müxtəlif şüarlarla komandaya dəstək olublar, sarı göy rəngdə fişəklər yandırıblar. Çempionatın startına da hazırlıqlarını Nizami yurdunda sürdürəcək Kəpəz yoldaşlıq görüşlərdə keçirməyi hədəfləyib. Orxan Cəfərzadə, Elgin Üsağlı, Seymur Əliyev, Gəncə.